Herkese hamınıza kanalıma videoma hoş geldiniz. Ben yeni bir videoda karşınızdayım. Videoya geçmezden ben kanala destek olmak için abone olabilirsiniz. Videomu beğendiyseniz like atabilirsiniz. Hem için dostlar Telegram kanalımın linkini şeklinde paylaşacağım. Burada seninle ve kripto valyutalar hakkında məlumatlar paylaşır, alış satış siqnalları, xəbərlər, maliyyə hesabatları, şəxsi analizlərimi və s. yəni hər bir investisiya haqqında mövzunu, həmçinin airdroplar da paylaşıram. Sizlərlə bölüşməyə çalışıram. Həmçinin müzakirə qrupunda da bunları müzakirə edirik dostlar. Hər birinizi gözləyirəm. Linki şərhlərdə olacaq. Gəlin videoya keçək. Bugünkü videoda dostlar, deməli, izləyicimin xahişi üzərinə Mikron Texnoloji şirkət səhmini analiz edəcəyik uzun müddətli baxışda. Belə dostlar, yəni Mikron qeyd olunmuşdu. Yəqin ki, Mikron Texnoloji demək istəyib. Belə, deməli, Mikron Texnoloji şirkəti bildiyimiz üzərinə 1 il içində 8x gəlir gətirdi. Yəni 20 deməli, keçən ilin 25-ci ilin bu gün tarixində 90 neçə dollarlardan ticarət olunan Mikron Texnoloji hal-hazırda 10x daha yüksəkdən ticarət olunur. Çox yaxşı haldır. Səbəbi əslində məlumdur. Harda məlum olur? Məsələn, maliyyə bölməsinə gələk və sizə səbəbini tam olaraq göstərim. Səbəbi budur ki, 2025-ci ildə illik 37 milyard dollarlıq gəlir açıqlayan şirkət 2026-cı ildə gəlir hədəfi 108 milyard dollardır. Yəni hardasa 4 dəfə daha çox. Yəni təbii olaraq bu cür gəlirini artıracaq şirkət bu qədər dəyərlənməlidir. Məsələn, Nvidia-ya baxırıq, Nvidia-nın 214 dollar dəyər var. Əslində bu 214 dollar deyil, 2148 dollardır. Yəni Nvidia deməli səhm bölüşdürülməsi nəticəsində 1-0 atıb. Ona görə 214 dollar deməli qalıb. Yəni bu səhmdə illik məsələn Nvidia ilə müqayisə etsək 2026-cı ildə 108 milyard dollar gözlənilirsə, Nvidia-da 2026-cı ildə 388 dollar. Yəni Nvidia bundan 2x daha yüksəkdir səhm dəyərində, hətta 2x-dən biraz yüksək. Gəlirləri də hardasa azdan çoxdan 2,5x daha yüksəkdir. Yəni hətta 2,3 ola bilər. Yəni ona görə də bu qiymət hardasa ədalətli qiymətdir mikro texnoloji üçün və buradan da baxsaq, gələcəkdə də illik olaraq gəlirlərində artım gözlənilir. Yəni məsələn 2029-da belə bir şey var, yəni mən bir çox səhmdə görmüşəm. 2029-da artıq bir çox şirkət səhmində gəlirlərində yavaşlama və yaxud dayanma var. Yəni bunu bir çox şirkət səhmində görmüşəm. Burada da baxın Nvidia-da da səhm başdan gəlirlər aşağı düşüb. Düzdür, xalis gəlirlər, daha doğrusu revenuelar, yəni ümumi gəlirlərdə artım var. Lakin görürük ki, şirkətlər, yəni belə baxanda Nvidia şirkəti bir çox ölkənin iqtisadiyyatdan daha yüksək bir bazar dəyərinə malikdir. Ona görə də qınamalı deyil. Həqiqətən də şirkətlər davamlı inkişaf etmək çətindir. Həmçinin təkcə davamlı inkişafdan da söhbət getmir. İlbəil 2 qat, 3 qat gəlir qazanmaq da çətindir. Məsələn, 2025-ci ildə Nvidia-nın gəliri 213 milyard dollardırsa, 2029-cu ildə, yəni 4 il içində bu gəlirlərin hardasa deməli 4 qat, 4 qatdan biraz aşağı olması deməli planlaşdırılır. Yəni belə də asan deyil əslində. Çünki yəni bunlar satışlarını dünyada edirlər. Yəni gəlib bir çox şirkətlərin bazar payını yesinlər ki, daha çox gəlir qazansınlar. Yəni belə məsələlər var. Məsələn, MicroStrategy'nin hardasa gələcəkdə Nvidia səviyyəsinə çatması gözlənilir. Məsələn, 2029-da 242 milyard dollarlıq gəlir gözlənilir. Yəni Nvidia-nın hal-hazırda ki, indiki gəlirlərindən söhbət gedir. Yəni bu ilki gəlirlərindən söhbət gedir və dəyəri 2148 dollar kimi hesablasaq, yəni bölünməni çıxsaq, 1-0 bərpa eləsək, o zaman MicroStrategy də hardasa bura doğru, yəni 2000-3000 dollarlara doğru bir hədəf ola bilir. Yəni gəlirlərində həqiqətən də göstərilən proqnozdakı şəkildə artırarsa, Nvidia-nın indiki səviyyəsinə ədalətli olaraq çata bilər. Yəni ədalətli olmayan şəkildə bir balon da ola bilər ki, nəticədə daha yüksəyə qalxa bilər. Lakin ədalətli qiyməti 2029-cu ildə MicroStrategy-nin dəyəri 2000-3000 civarları səviyyəsinə qalxması gözlənilir hardasa təxminlərimə əsasən və gəlir hesabatlarına, maliyyə səviyyələrinə əsasən bu qədər olması gözlənilir. Gəlin texniki analizə baxaq hər ehtimala, amma texniki analiz elə bir şey deməyəcək. Çünki səhmlərdə, yəni gəlirlər həddən artıq artanda, yəni texniki analizə baxmırlar. Görürük ki,
1, 2, 3, 4. 4 dəfə ən yüksək təpələri oynayıblar və bunlar arasındakı səviyyə 10x-dan çoxdur. Yəni texniki analiz belə mövzularda həqiqətən də çox pasiv qalır. Yəni uzağı 90 səviyyələrindən bir geri dönüş olur. Gördüyünüz kimi. Burada 200 dollara yaxın geri dönüş olur. Yəni buralardan tuta bilərsiniz uzağı. 90 səviyyələri RSI-dan məsələn burada baxaq diqqətlə. Burada yəni səhmin dəyəri o qədər yüksəyə çıxıb ki, arada bir elə bilən mənfidir səhmin dəyəri aşağılarda. Gördüyümüz kimi 169 dollardan 150. Yəni kiçik düşüşlər. Yəni bu texniki analizi tam tutmaq olmur yenə də deyirəm. Yüksək səviyyələrdə, yəni qiyməti yüksəkdirsə, hardasa tutmaq olur ki, 100 dollar, 200 dollar dəyər itirə bilər. Amma gördüyünüz kimi bu aşağı səviyyələrdə elə də analiz etmək mümkün olmur düz texniki analizlər. Uzun müddətli olaraq alışa dəyər bir şirkət səhmidir, gəlir qazandıracaq bir şirkət səhmidir. Yəni sizə deyim ki, hətta düz dediklərim heç bir yatırım məsləhəti deyil, yəni şəxsi analizlərim və təcrübələrimə əsasən danışıram sadəcə. Yəni sizə deyim ki, bu şirkət proqnozlar üzrə irəliləsə, yəni heç bir səhm almadan və yaxud heç bir pul yığmadan ancaq bu səhmə investisiya eləmək belə gələcəkdə pullarınızı həm əhəmiyyətli yüksəldər, həm də ki, deməli pulunuzu qoruyar. Yenə də deyirəm, bu yatırım tövsiyəsi deyildir. Bu şəxsi təcrübələrimə, yəni Nvidia bu gəlirlə belə olubsa, Micron da belə olacaq. Yəni başqa ehtimal yoxdur. Gələk dünya dağılsın, bir əhəmiyyətli bir tektonik fəlakət və yaxud təbii fəlakət baş versin ki, deməli bazarlar çöksün və nəticədə şirkətlərin gələcək inkişafı olmasın. Yəni bunun maksimum riski burdadır. Dediyim hadisələrdədir. Böyük bir hadisələr, dünya müharibəsi və s. Yəni böyük bir hadisələr olmalıdır ki, bu şirkətlərin gələcəyi böyük sual altında olsun. Yoxsa hardasa çox pis şeylər olmazsa, təbii olaraq gözlənildiyi kimi Micron 29-cu ildə Nvidia-ya çatacaq. Keçə bilər, amma minimum çatacaq. Yəni sözüm bundadır. Yenə də deyirəm, yatırım tövsiyəsi deyil. Sadəcə səhm analiz edirik şəxsi təcrübələrim əsasında. Və sizlərə belə bir maraqlı bir şey də göstərim ki, deməli Nvidia 2025-ci ildə xaric gəliri 120 milyard dollar olub, revenue-dan əlavə xaric gəlir, revenue ümumi gəlirdi. Lakin Micron texnoloji şirkətində 1,67 milyard dollar. Yəni hardasa yox, daha doğrusu buradadır 8 milyard dollar, 8,5 milyard dollar. Yəni hardasa Nvidia-nın xaric gəliri daha yüksəkdir. Yəni bu kimi faktorlar da var. Belə baxanda normaldır. Çünki 2026-cı ildə 100 neçə milyard dollarlıq gəlir gözlənilir. Yəni hal-hazırda elə gəlir gözlənilmir. Lakin 8 milyarddan 150 neçə milyardlara qalxış etmək də təbii ki, bu səhmin qiymətini bu qədər yüksəltdi. Yəni əsas yüksəltmə səbəblərindən biri budur. Yəni bu əhəmiyyətli qalxış təsəvvür edin. 25-ci ildə səhm başda 8,129 gəlir, xaric gəlir bildiriblərsə, 2026-cı ildə bu 58,161-dir. Yəni bu möhtəşəm nəticədir. Yəni hər səhm başına 58 dollar 61 sent gəlir gözlənilir. Bu həqiqətən də möhtəşəm nəticədir. Nvidia-da səhm başına gəlir bu qədər deyil. Niyə? Çünki Nvidia-nın xərcləri də yüksəkdir. Lakin Nvidia ümumi həmçinin bir faktor da var. Nvidia bölünmə eləyib. Bu kimi təkcə əslində xərclər deyil, böyük ehtimal bölünmə söhbətidir. Yəni bölünmə olmasa böyük ehtimal Nvidia-nın 2025-ci ildə gəlirləri 46 dollar olacaq səhm başına. Bugünkü video bu qədər oldu dostlar. Ümid edirəm maraqlı oldu. Yəni çalışdığım qədər mikro texnolojini analiz etdim, gələcək proqnozlarımı bölüşdüm, yüksəlmə səbəblərini açıqladım. Bugünlük bu qədər. Sağ olun, qalın, gələcək videolarda görüşərik.